Bir çox ölkələrdə olduğu kimi bizdə də qurd xəstəliklərinin yayılması müşahidə olunur. Qurd xəstəliklərinin bir çox fəsadları var ki, o da insan orqanizmində bütün orqanlarda narahatçılıq yarada bilir. Mədə-bağırsaq sistemi xəstəliklərində, öd qaraciyər xəstəliklərində, allergik reaksiyalarda, saçın tökülməsində mənfi təsiri olması mümkündür. Qurd xəstəliklərinin geniş yayılmasının səbəbi də bayır yeməklərindən daha çox geniş istifadəsi həmin xəstəliklərin yaranmasına səbəb olur. Lyamblyozlar bilirik ki, çox geniş yayılıb. Lyamblya əleyhinə aldığımız patentin üstünlüyü ondadır ki, az bir vaxtda həmin insanlardan öd yollarının təmizlənməsi, nazik bağırsağın tam təmizlənməsində çox effektiv təsirə malikdir. Patent əsasında hazırladığımız bitki çayları çox effektiv təsirə malikdir və orqanizmdə olan bütün parazitar xəstəliklərin təmizlənməsində vacib və önəmli bir yeri var.